Hamınıza salamlar dostlar, mən Əhməd. Bugün sizlərlə birlikdə Minecraft videosu çəkdik, yəni evimi göstərirəm. Dostlar, burada bir hovuzumuz var, qəşəng. Buradan çıxarıq. Hovuzumuzun dekorunu mən eləmişəm. Dostlar, burada belə dekor var. Bunu da bacım eləyib. İçəri giririk dostlar. Qapını çəkib açdım. Burada dostlar kuxnamız var, adi kuxna, soba da zatdır. Burada da şkaflarımız, xaladenikimiz, bir də krantımız. Burada da yemək stolumuz var. Buranın dostlar xalçası qoyulmuyor, yəni halısı, süfrəsinin. Mən bunu qoyum, yadımdan çıxıb yəqin. Bir dəqiqə. Bunları belə tez-tez qoyum. Şey. Bəzi dostlar qoyuram. Dostlar burada nə deyildi? Televizorumuz var. Burada oturub baxırıq. Burada işıqlandırmanı çox eləyirəm ki, dostlar zombi də doğur burada ona görə. Dostlar burada belə şəkillərimiz var. Bura mənim otağımdır. Zırhlarım var, şəkillər var. Və əyləncəsinə şey düzəltmişəm. Əyləncəsindən qabaq qəşəng bir dənə dekor eləmişəm burada yatmaq üçün. Sonra böyle çalışma masalarını qoymuşam, kitablıq qoymuşam. Dostlar dediyim kimi burada əyləncəsinə otağımda belə adı nədir, tren düzəltmişəm, belə fırlanır özü üçün. Marağa görə düzəltmişəm da mənim otağımda. Dostlar çıxırıq yuxarı. Çıxmadan qabaq dostlar burada da bir akvarium eləmişəm, içində balıqlar var. Yem dostlar, valla bilmirəm. Hə. Yorumda bilirsinizsə balıq yemi yazın, mən verim bunları yesinlər. Bəli. Dostlar işıqlar da belədir, dediyim kimi zombilər doğmasın deyə. Bəli dostlar. Burada dostlar oyun düzəltmişəm. Burada boks torbası var. Trenlə oxa vururuq. Burada dayandırmışam ki heç çıxmasın yerindən, ona görə. Dostlar göstərim. Bura, o. Sən də çıx get buradan. Aha. Niyə belə? Bilmirəm. Dostlar bir dənə də yay qoyum. Yay yadımdan çıxıb. 2 dənə qoyum. Çünki bacım da atar buradan. Ona görə atar buradan. İndi dostlar. Aha. Maşını bura qoyduq. Mənə vaqonu dediyim kimi qoyduq. Qaydırıq. Tazdan vururuq belə. Gedim dostlar yenə. Dostlar burada biraz silkələnəcəyik. Nə yaxşı silkələnmədi. İndi silkələn. Vurdum. O, ortaya getdi. İndi buradan çıxım. Belə. Burada da dediyim kimi boks torbam var. Da çıxım vuracam indi. Bura, bunu bura. Bu da qalsın burada. Lazım deyil xalça. Dostlar burada boks torbamı belə vururam. Boks torbasını düzəltmişəm. Buradan çıxdım. Hamamım var. Özel hamamım. Bəli dostlar. Burada dostlar belə şey düzəltmişəm ki, şampun zət qoymaq üçün. O da şampun yoxdan ağarım. Burada belə çimirəm, rahat çıxıram. Burada da dostlar bacım var, otağını tikir. Səssiz danışmaq istəmir. Qəşəng otaq tikir. Bacım dostlar, yalan demirəm. Məndən qəşəng otaq tikir. Baxın dostlar, otaq çox gözəldir. Bu mənim şkafımdır. Yeni düzəltdim də bunu. Yeni videoda mənim evimi şey eləyək, mavi evimi. Bəlkə bacım burada danışır, səs biraz qısırdır gəlindən. Bacım da 2 yeni videoda da mənim Mənim evimi salam verdi ki, yeni videoda mənim evimi göstərərik. Bir də şəhərimi göstərəyəm. Dostlar, hə deyir. İşte bacımın bir dənə şəhəri var, özü gözəldir, daha heç kim qurmayıb. Yemyekə. Əslində dostlar, mənim də var idi, əlimdəydi. Mənim də yekə şəhərim var idi, bacım bilir. Biz bir yerdə tikmişdik onu. Yəni elə yoxdur, o ayrı, mən də ayrı şəhər tikmişdi. O çox yekə idi, o mənimki yeni mod idi deyə sildim ki, qohumlarımla bir yerdə oynayım. Həm qohum, həm də bacımla bir yerdə oynayım. Çox yekə ev oldu. Yəni ev idi, çox yekə ev idi. İşte evdə çox göstərəcək bir şey yoxdur, çünki bunu təzə tikmişəm. Bunu dostlar tikməyə və 2 gün çəkdi, çox yekə evdir deyə. Və həyəti zadı çox yekədir. Ona görə dostlar göz tikdi. Baxın dostlar, buradakı bloklar belə Hasan oxşamır, amma çoxdur buradakı bloklar. Dostlar, hiylə olsaydı mən belə eləyərdim, amma yox. Mən əməklə işləmişəm belə. Bəlkə burada 1000-ə yaxın blok var, yalan demirəm. Burada da belə. Burada da bunlar işlətməyə canım çıxdı, bunları eləməyə. Hələ bunları da hər yeri eləməyə. Neyse dostlar, videomuz bu qədərdir. Sağ olun, salamat qalın. Part 2 gələcək, o da bacımın şəhərini göstərəcəyik. Orada dostlar, video lap da çox uzun olacaq. Çünki bacım həm ofis zad tikib, polis yeri tikib, xəstəxana tikib, hər şey tikib. Öz evləri də var, 5-6 dənə yük evi var, şəhər var, var. Orada tək deyil. Həm də dostlar, heyvanat bağçası var. Hayvanat bağçası, yəni zoopark var. Çox şey var bacımın şəhərində, mən sayamıram, yadımdan çıxır. Neyse dostlar, videomuz bu qədər idi. Sağ olun, salamat qalın.